Azərbaycan vətəndaşlarının hazırda etdiyi səfərlər daha çox müalicəvi və ya işgüzar məqsədlər daşıyır. Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının Ekspertlər Şurasının sədri Göydəniz Qəhrəmanovun sözlərinə görə, pandemiya səbəbindən sərhədlər bağlandığı üçün 2020-ci ilin mart ayından iyul ayına qədər heç bir istiqamətdə səfər etmək mümkün olmayıb. İndi isə vəziyyət getdikcə normallaşmağa doğru gedir. Eləcə də vaksinasiyanın tətbiqi bu sahə üçün də müəyyən ümidverici işartıların ola biləcəyindən xəbər verir. Mərhələdə olaraq bir neçə reyslər yenə də açılıbdır. Moskva şəhərində Minskə uçuşlarımız var. Eyni zamanda Türkiyənin Ankara, Antalya şəhərlərinə uçuşlarımız həyata keçirilir. Və demək olar ki, bir neçə gün bundan öncə hava yolları açıqlamalar verdilər və mart ayının əvvəlindən Dubai şəhərinə uçuşlarımız həyata keçiriləcək. Bu, yəni ilk adımlardır ki, deyək belə sahədə biz bunları görürük, yaşayırıq. Amma qeyd etmək istəyirəm ki, bir də yaxındır ki, ümumiyyətlə sənaye çox çətin bir vəziyyətdə durumdadır. Reyslərə gəldikdə düşünürəm ki, vaksinlaşma daha da tez sürətlə artsa, xarici dövlətlər öz sərhədlərini və eyni zamanda bizdə mərhələli olaraq açmağa başlayacaqlar. Amma buna biraz müddət lazımdır, biraz vaxt lazımdır. Çünki elə ölkələr var ki, artıq turistləri qəbul eləməyinə icazə veriblər. Lakin şərtlər var. Şərtlər də bundan ibarətdir ki, mütləq şəkildə iki dəfə vaksinlaşma olmalıdır. Və negativ testin cavabı ilə yalnız turistlər gələ bilərlər. Bu da bir belə vaksinlaşma yeni start verildiyi üçün hələm böyüklər bu iki dəfə vaksinlaşmanı keçməyə bilər. Buna görə biraz müddət, məncə düşünürəm, fikrimcə biraz gözləməli olacaq. Azərbaycan Turizm Agentlikləri Assosiasiyası Ekspertlər Şurasının sədri Göydəniz Qəhrəmanov aviabiletlərin qiymətində bahalaşmanın səbəblərini açıqlayarkən bunları deyib. Digər hava yolları şirkətləri də uçuşları bərpa edəcəyi təqdirdə aviabiletlərin qiymətində endirimlərdən danışmaq olar. Ən çox ziyan çəkənlərdən biri sahələrdən biri sayılır hava yolları. Çünki demək olar ki, böyük bir faiz dərəcəsində uçuşlar ümumiyyətlə ləğv olunmuşdur və hal-hazırda da ləğv uçurlar və hava yolları böyük itkilərlə üzləşirlər. Hətta bir neçə xarici hava daşıyıcıları ümumiyyətlə ifas olurlar. Bu səbəbdən də onların yəni ki, bu durumda çətinliklə üzləşməsi göz qabağında qeynalı görə bir qədər düşünürəm, vaxt lazım olacaq ki, onlar da özünə gəlsinlər və daha çox rəqabət olsa, qiymətlərin COVID-19 pandemiyası səbəbindən bir çox istiqamətlərə uçuşlar hələ də bağlı olaraq qalır və görünən odur ki, bu vəziyyət bir müddət daha davam edəcək.